Dövlət Sərhəd Xidmətinin noyabrın 30-unda Xızı rayonu ərazisində qəzaya uğrayan hərbi helikopterinin qara qutusu tapılıb. Bu barədə Baş Prokurorluqdan məlumat verilib. Cinayət işi üzrə Baş Prokurorluğun və Dövlət Sərhəd Xidmətinin rəhbərliyinin, eləcə də məhkəmə ballistik, məhkəmə texniki yanğın və məhkəmə tibbi ekspertlərinin iştirakı ilə hadisə yerinə baxış keçirilib. Müdafiə Nazirliyindən cəlb olunan mütəxəssis tərəfindən qara qutunun götürülməsi təmin olunub. Ardınca hərbi helikopterin qəzaya uğramasının ilkin səbəbləri açıqlanıb. İstintaqın hazırki mərhələsində müəyyən edilib ki, noyabrın 30-u saat 10 radələrində döyüş təlimlərinin keçirilməsi məqsədi ilə uçuş həyata keçirmək üçün havaya qalxmış Dövlət Sərhəd Xidmətinə məxsus Mi-17 markalı helikopterin qəzaya uğraması faktında hər hansı kənar müdaxilənin olması istisna olunur. Hadisənin pilotunun ehtiyatsızlığı, helikopterdə baş vermiş hər hansı texniki nasazlıq, hava şəraiti, o cümlədən hər hansı digər səbəbdən baş verməsi ilə bağlı bütün ehtimallar ətraflı yoxlanılır. Eyni zamanda Baş Prokurorluq, Hərbi Prokurorluq və Dövlət Sərhəd Xidmətinin peşəkar əməkdaşlarından ibarət yaradılmış istintaq qrupu tərəfindən zərər çəkmiş Emil Cəfərov və Ramin Ədilovun dindirilmələri təmin edilmiş. İş üzrə müvafiq ekspertizalar təyin edilib. O cümlədən zəruri sorğular verilib. Hazırda iş üzrə intensiv istintaq əməliyyat tədbirləri həyata keçirilir.